Masazır qəsəbəsindəyik dəyərli izləyicilərim. Bu gün belə bir 2 mərtəbəli, 4 otaqlı, tam mülkiyyəti olan ev çəkib təqdim eləməyə gəlmişik. Yəni kupçalı evdir. Qazı su işığı daimidir. Yerləşdiyi yer Masazırdır. Masazırın ən perspektivli yerində yerləşir. Hündür və quru ərazisində evimizin çöl görünüşünü çəkib təqdim edirəm sizə. Belə bir həyəti var. Həyətini rahatlıqla maşın saxlamaq olar. Çox gözəl zövqlə təmir olunub. Həyətini bir daha çəkib göstərirəm. Kürsülü evdir, yerdən hardasa 3-4 daş hündürlüyü inşa olunub. Daxil oluruq evimizin içərisinə doğru. Evə daxil olduqda burada sağda yerləşir mətbəximiz. Mətbəx də normal ölçüdədir. Gördüyünüz yer isti döşəmədir. Bura sanuzelimizdir. Burada yerləşir evimizin qonaq otağı. Belə bir geniş qonaq otağı var. Çox gözəl evdir həqiqətən də. Deməli, birinci mərtəbə tanış olduq. İndi qalxaq evimizin ikinci mərtəbəsinə. İkinci mərtəbə daha ətraflı sizi tanış edim. Hal-hazırda evimizin ikinci mərtəbəsindəyik. İkinci mərtəbədə yerləşir 3 otaq. İkinci mərtəbədə olan evimizin otaqlarından biri. Belə bir işıqlı otaqları var. Yeri laminatdır. Divarlarına bahala boy vurulub. Bura evimizin ikinci otağıdır. İkinci mərtəbədə olan ikinci otağımız. Bu otaqdan eyvana çıxışı da var. İkinci mərtəbədə olan evimizin sanitar qovşağıdır. İkinci mərtəbədə olan evimizin üçüncü otağı. Yüksək zövqlə təmir olunub. Evimizin qiymətinə gəlincə qiymət 110 min manata satışa çıxıb, real müştəriyə endirim olunacaq. Satışda başqa evlərimiz də var, zəng edib əlaqə saxlaya bilərsiniz. Hələlik bu qədər. Sağ olun, salamat qalın. Kanalımıza abunə olmağı unutmayın.